xeyir olsun dəyərli izləyicilərimiz. Xəbərlər proqramı efirdədir. İlk öncə anonslara nəzər salaq. Azərbaycanda talissimiyalı xəstələrin müayinəsində yenilik ediləcək. Hələb terrorçulardan tamamilə təmizlənib. Sergey Rutskoy. Daha bir əcnəbi müğənni muğam öyrənmək istəyir. Azərbaycan Tibb Universitetinin mütəxəssisləri talissimiyalı xəstələrdə dəmir yüklənməsinin aşkarlanmasına nail olublar. Talissimiyalı xəstələrdə bədənin dəmirlə yüklənmə dərəcəsini müəyyən etmək üçün diş ətindən biopsiya götürüləcək. Tibb Universitetinin histologiya və stomatologiya kafedralarının mütəxəssisləri talissimiyalı xəstələrdə bədənin dəmirlə yüklənmə dərəcəsini diş ətindən götürülmüş biopsiya ilə tədqiqin mümkünlüyünü müəyyən ediblər. Histologiya kafedrasının müdiri professor Eldar Qasımov bildirib ki, talissimiya iri xəstəlikdir və oksigeni bədənin bütün hissələrinə çatdıran hemoqlobin zülalının sintezinin pozulması nəticəsində baş verir. Belə xəstələrdə qan azlığı olduğundan onlara bəzən ilk yaşlarından başlayaraq qan köçürülür. Nəticədə onların bədənində ağır fəsadlara səbəb olan dəmir toplanması müşahidə oluna bilər. Bədənin dəmirlə yüklənmə dərəcəsini müəyyən etmək üçün bütün dünyada əksərən qaraciyərdən, bəzən isə ürəkdən kiçik ölçülü tikələr götürüb tədqiq olunurlar. Qaraciyərdən və ürəkdən tikələrin götürülməsi xeyli mürəkkəb proses olmaqla yanaşı, xəstələrin həyatı üçün də əlavə problemlər yarada bilir. Tibb Universitetinin mütəxəssisləri artıq bunu daha problemsiz üsulla müəyyənləşdirməyə nail olublar. Rusiya Silahlı Qüvvələri Baş Qərargahının Baş Əməliyyat İdarə rəisi Sergey Rutskoy avqustun 21-də jurnalistlərə açıqlamasında bildirib. Onun sözlərinə görə 50 yaşayış məntəqəsi və 2,7 min kvadrat kilometrdən artıq ərazi terrorçulardan təmizlənib. Azərbaycanda xalça fabriklərinin sayı 30-a çatacaq. Azərbaycan Prezidenti İlham Əliyev avqustun 20-sində Azərxalça Açıq Səhmdar Cəmiyyətinin Şəmkir filialının açılışında xalçaçılarla görüşündə deyib bunu. Dövlət başçısı bir müddət əvvəl verdiyi sərəncama əsasən Azərxalça Açıq Səhmdar Cəmiyyəti yaradıldığını xatırladıb. Cəmiyyətin qarşısında vəzifə qoyulub ki, tezliklə ölkəmizin bütün bölgələrində xalça fabrikləri yaradılsın. Bu il 10 fabrik, gələn il 10, 2019-cu ildə əlavə 10 fabrik yaradılsın. Və xalça fabriklərinin sayı 30-a çatacaq. Bu fabriklərdə 5000-dən çox insan, onların mütləq əksəriyyəti qadınlar olacaq. Daimi işlə təmin ediləcək. Bu çox gözəl təşəbbüsdür. Çünki xalçaçılıq bizim milli sənətimizdir, milli sərvətimizdir. Əsrlər boyu biz bu sənəti yaşadırıq. Biz haqlı olaraq hesab edirik ki, xalçaçılıq bizim milli sənətimizdir. Azərbaycan xalçaçılığın vətənidir. Bu bizi çox qədim vaxtlara aparan bir tarixdir. Ölkəmizin müxtəlif bölgələrində xalçaçılıq məktəbi mövcuddur. Və sizin kimi gözəl insanlar bu sənəti yaşadırsınız. Bundan əlavə, Azərbaycan xalçaları dünyanın aparıcı muzeylərində, müxtəlif ölkələrin saraylarında nümayiş etdirilir. Bakıda möhtəşəm xalça muzeyi yaradılıb. İndi xalçaçılıq sənətinin inkişafı ilə bağlı tədbirlər də görülür və bu fabriklərin yaradılması bunun bir hissəsidir. Bakıda keçirilən hər bir tədbir mənim üçün maraqlı və vacibdir. Burada daim mədəni layihələr üzərində işləyirik, Azərbaycanın ekzotikasını öyrənirik və mən şəxsən muğamı öyrənirəm. Bunu Ukraynalı müğənni Avroviziya 2004 mahnı müsabiqəsinin qalibi Ruslana jurnalistlərə açıqlamasında deyib. O, bugün Bakıda keçirilən Qlobal Gənc Liderlər Forumunda Ukraynanın səsi, Maydanın səsi kimi iştirak etdiyini bildirib və məqsədinin müxtəlif sahələrdə proseslərin aparılması üzərində götürülmüş şəxslərin həqiqətən dünyanı necə dəyişə biləcəyi təcrübəsini bölüşmək olduğunu vurğulayıb. Mənə elə gəlir ki, Azərbaycan tamamilə fərqli insanları bir araya gətirən unikal demokratik platformadır. Bu forum yeni liderlərin yeni dünya yaratmaq iqtidarında olduğunu göstərir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentinin məlumatına əsasən, avqustun 22-sində Bakı və Abşeron yarımadasında hava şəraiti yağmursuz keçəcək. Şimal şərq küləyi əsəcək. Gündüz cənub şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu Abşeronda gecə 23-25 dərəcə isti, gündüz 34-36 dərəcə isti. Bakıda gecə 22-24 dərəcə isti, gündüz 31-36 dərəcə isti olacağı gözlənilir. Atmosfer təzyiqi normadan aşağı 757 mm civə sütun təşkil edəcək. Nisbi rütubət gecə
60-70%, gündüz 35-45% olacaq. Abşeron çimərliklərində dəniz suyunun temperaturu Sumqayıt, Novxanı, Pirşağı, Nardaran, Bilgəhdə 25-26 dərəcə, Zaqulba, Buzovuna, Mərdəkan, Şüvəlanda 26-27 dərəcə, Türkan, Höfsan, Sahil, Şıxda 27-28 dərəcə isti təşkil edəcək. Tibbi meteoroloji proqnoza görə avqustun 24-nədək Abşeron yarımadasında gözlənilən sabit hava şəraiti müsbət amil olsa da, bəzi saatlarda durğun və nisbətən rütubətli hava şəraiti metro həssas insanlarda narahatlıq hissi yarada bilər. Azərbaycanın rayonlarında sabah hava şəraiti yağmursuz olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 19-24 dərəcə, gündüz 34-39 dərəcə isti. Dağlarda gecə 13-18 dərəcə, gündüz 24-29 dərəcə isti olacağı gözlənilir. Bugünə çatdıracaqlarımız bu qədər. Sağ olun, salamat qalın.